Salam gençler, Mag'ın yeni buraxılışında hoş gördük hər birinizi. Dostlar, Mag'da dəfələrlə gençlerin zərərli vərdişlərindən danışmışıq. Ancaq biz nə qədər bu mövzuda danışsaq da, hələ də statistik rəqəmlər və acı reallıq eyni olaraq qalır. Sigaretə son, sigaretə yox deyə, sigaret öldürür. Bu kimi layihə başlıqları ilə tez-tez qarşılaşırıq. Bəs görəsən, gənclərin sigaret asılılığına bu başlıqlar nə dərəcədə təsir göstərir? Bugün Mag'da bu suala cavab tapırıq. Bəli, qonaqlarımıza keçid almazdan öncə mövzu ilə bağlı sujetimiz var. Sujetimizi izləyək və qonaqlarımızı dəvət edək. İzləyək. Sigaret asılılığı dövrümüzdə elə bir həddə çatıb ki, gənclərin, hətta bəzi az yaşlıların belə bir çoxu onun əsirinə çevrilib. Təəssüf ki, bəzi insanlar bu asılılıqdan nə yaxa qurtara bilir, nə də yaxa qurtarmaq üçün çıxış yolu axtarır. Həqiqətən, bu asılılıqdan azad olmaq istəyən şəxslər üçün mütəxəssislər tərəfindən məsləhət görülən bir neçə asan üsul var. İlk növbədə siqareti tərk etmək üçün xüsusi gün gözləməyin və özünüzə inanın. Daha sonra idmana başlayın və tez-tez nəfəs gimnastikası edin. Bu gimnastikanı gözlərinizi yumaraq dərindən nəfəs alın və mümkün qədər çox saxlayıb və axıracan nəfəsinizi verməklə yerinə yetirirsiniz. Bu hərəkəti 5-7 dəqiqə dayanmadan təkrar edin. Nəticədə izafi oksigenlə beyniniz dumanlanacaq və siqaret çəkmiş kimi olacaqsınız. Yaranmış nikotin mərkəzini sıradan çıxarmaq üçün bol su için. Saqqız, konfet və ya başqa çərəzlərlə ağzınızı məşğul edin. Gündə bir neçə dəfə mümkün qədər şirin olmayan qəhvə için. Kafein damaq dadınızı aldatmağa başlayacaq və nəticədə siz siqaret arzulamayacaqsınız. Siqaret istəyiniz azaldıqdan sonra da kafeini gündəlik rasionunuzdan çıxarmağı məsləhət görürlər. Psixoloji hazırlıq da bu məqamda vacibdir. Sigareti tərk etməklə nə əldə edəcəksiniz? Bu sualın cavabını bir kağıza yazın və günə başlayanda bu kağızı oxuyun. Onda biləcəksiniz ki, siqaret sizə hansı zərbələri vurur və onu tərk etməklə nə kimi üstünlüklər əldə edəcəksiniz. Siqaretin sizi idarə etməsinə imkan verməyin. Siz öz iradənizlə ona qalib gəlin. Bəli dostlar, artıq mövzu ilə bağlı qonaqlarımız studiyamızdadır. Xoş gəlmişsiniz. Hoş gördük. Bəli, bugünkü mövzumuz siqaret gənclər, ümumiyyətlə tütün zərərləridir. Nərmin xanım, siz Səhiyyə Nazirliyi, İctimai Səhiyyə və İstihdamlar Mərkəzi adına buradasınız. Ümumiyyətlə bu istiqamətdə məhz siqaret əleyhinə hansı işləri görmüşsünüz, hansı layihələri həyata keçirmişsiniz, istədik bu barədə danışasınız. Məlumdur ki, bugün bəşəriyyətin ən böyük bəlalarından biri tütündür. Dünyada 8 milyon insan tütünün səbəb olduğu xəstəliklərdən dünyasını dəyişir ki, bunun da 1 milyonu pasiv tütün çəkənlərdir. Bununla bağlı bütün dünyada olduğu kimi ölkəmizdə də mühüm qabaqlayıcı tədbirlər həyata keçirilir. Keçirilir ki, 1 dekabr 2017-ci ildə Cənab Prezidentimiz İlham Əliyevin göstərişi ilə tütündən istifadənin məhdudlaşdırılması haqqında qanun qəbul edilmişdir. Əhalinin sağlamlaşdırılması istiqamətində qəbul edilmiş bu qanun çox qısa müddət ərzində öz müsbət nəticələrini göstərmişdir. Bununla yanaşı Səhiyyə Nazirliyi, İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən mütəmadi olaraq əhalinin sıxlıq təşkil etdiyi yerlərdə maarifləndirmə tədbirləri həyata keçirilir. Son dövrlərdə bilirsiniz ki, gənclərimiz daha çox sosial şəbəkələrə, müasir metodlara müraciət edirlər və İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən Dünya Səhiyyə Təşkilatının ölkəmizdə olan nümayəndəliyinin dəstəyi ilə mobil applikasiya yaradılmışdı. Belə ki, insanlar bu mobil applikasiyadan istifadə edərək tütünün zərərləri və tütündən imtinanın yolları barədə məlumat əldə edə bilərlər. Bundan əlavə, deməli, 2021-ci ildə İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən tütündən mübarizədə qaynar xətt yaradılmışdı. Qaynar xəttin də nömrəsini qeyd etmək istərdim. 050-870-45 nömrəsinə müraciət edən hər kəs lazımi tövsiyələr və psixoloji dəstək ala bilərlər tütünlə bağlı. Hətta bu qaynar xəttdə nəinki tütündən asılıq olan insanlar, onların yaxınları da müraciət edib, bizdən məsləhətlər alırlar və biz bir daha qeyd edirəm, müsbət dönüşlər əldə edirik və bunu da tam əminliklə demək istərdim ki, qaynar xəttdə müraciət edən hər kəsin anonimliyi qorunur. Bəli. Məsəd xanım, siz də bilirik ki, bu barədə, bu istiqamətdə Sağlam Həyat Tərzi Festival layihəsi və bu kimi bir çox başqa layihələr həyata keçirmişsiniz. Elə istərdik bu layihələrdən danışasınız. Bu istiqamətdə 4 fərqli layihə həyata keçirildi. Biri Sağlam Həyat Tərzi Festivalı buydu, digəri tütün çəkmə və narkomaniyanın zərərləri, digəri isə Sağlam Həyat Tərzi və eyni zamanda da dumansız, tüstüsüz həyat adlı tədbirlərimizi də həyata keçirdik. Xüsusilə bunu universitetlərdə, məktəblərdə və müəyyən Bakıda və digər regionlarımızda keçirdik. Burada əsas məqsəd siqaretin ziyanlarından daha çox gəncliyə çox ziyan vurur, bu haqda məlumatlandırmaq idi. Çünki 25 yaşa qədər orqanizm inkişaf prosesindədir və bu proses zamanı
ona daha çox zərər verir. Bəzi gənclərimiz isə bundan tamamilə xəbərdar deyil və deyərdim ki, əksəriyyəti sadəcə düşdüyü ətraf mühitin təsirindən və bunun zərərlərini anlamadan bu zərərli vərdişə qursanır. Ancaq biz marifləndirmə etdikdən sonra bugünkü siqaretlə əvvəlki siqaretin tərkibinin eyni olmadığını dedikdə, bugünkü siqaretlərin tərkibində 40-dan çox kanserogen maddələr var, kimyəvi maddələr var ki, bunlar birbaşa ağciyər xərçənginə, qida borusu, nəfəs borusu xərçənginə gətirib çıxardır ki, həqiqətən, anlayışlı gənc heç bir insan özünü bu xəstəliklərə yoluxmasını istəməz və ən azından bir şüarımız var ki, hər bir siqaret sizin ömrünüzdən 10 dəqiqəni alır. Bəli. Bunu artıq bu şəkildə çıxış etdikdə çox böyük geri dönüşlərimiz oldu və bugün bizim yanımızda gənclərimiz var ki, özləri də bunun haqqında danışacaqlar və universitet tələbələri daha anlayışlı olurlar. Daha tez qavrayırlar, ancaq yuxarı siniflərdə elə oldu ki, bəzən özləri də etiraf etdi ki, biz artıq necə bundan qurtula bilərik. Çox böyük səhv etmişik. Yəni, bunları görmək həqiqətən də çox böyük hədiyyədir və gördüyümüz işin müsbət nəticəsi kimi mən bunu dəyərləndirirəm. Bəli, vurguladınız ki, məsələ gənclər də layihələrdə iştirak edib, biz istərdik gənclərlə danışaq. Ümumiyyətlə, ağalar, məsələn, bu layihə sizə nə töhfələr verdi, istərdik bu barədə danışaq. Ən azından bu layihə mənim üçün onu yaxşı gəldi ki, ətrafımda olan insanlardan da bəzilərin siqareti tərk etmişəm. Yəni, onlar tövsiyə eləmişəm və mənim sözümə qulaq asıblar, tərk ediblər. Yəni, bu həm eyni zamanda, belə deyim, məndən daha çox eyni zamanda vaxt keçirən insanlar idi ki, bunlar. Onun tüstüsündən mən də narahat olurdum və ona görə də bunları tərk etdiyinə görə mənə də çox yaxşı təsir eləyir artıq. Yəni, buna görə belə yaxşı təsiratlar var. Bəli, Vüsal, siz də məsələn layihədə iştirak eləmişsiniz. Bəli, bəli. İlk olaraq təşəkkür edirəm söz verdiyinizə görə. Bu və bir neçə bunun kimi layihələrdə iştirak etmişik, Məsləhət xanımın təşkil etdiyi layihələrdə. Düşünürəm ki, hazırki gənclərimiz bu cür layihələrdə həm təşkilində iştirak etməlidir, həm layihənin özündə iştirak edərək məlumatlar əldə etməlidir. Mənim özüm bu yaşa qədər demək olar ki, heç bir siqaret tütünündən istifadə eləməmişəm, etmək niyyətimdə yoxdur. İstər orta məktəbdə olsun, indi istər hazırda oxuduğum universitetdə də ətrafımdakı dostlarıma, tanışlarıma, tanış olmadığım insanlara belə hər kəsə siqaret çəkən zaman yaxınlaşıram ki, olmaz, bu sizin sağlamınıza ziyandır. Nə qədər uzaq olsaq, bir o qədər yaxşıdır ki, sağlam yaşayaq, sağlam gələcəyə, sağlam gənclərinə çataq. İnanıram ki, bu tip layihələr daha çox olsa, gənclərimiz həm maariflənəcək, həm də uzaqlaşacaqlar. Nərmin xanım, ümumiyyətlə, az yaşlılar arasında da demək olar ki, kifayət qədərdir zərərli vərdişlərindən, xüsusən də siqaret çəkənlər. Burada valideyn nəzarəti, məsuliyyəti nə dərəcədə önəmlidir? Çox təəssüf hiss ilə bildirmək istərdim ki, bəli, bugün tütündən istifadə çox gəncləşib və adi hal alıb. Düşünürəm ki, valideynin üzərinə çox böyük məsuliyyət düşür. Çünki ola bilər valideyn öz övladına məsləhət görür, tütünün zərərləri barəsində məlumat verir, lakin övladının gözünün qarşısında özü siqaret istifadə edir. Məlumdur ki, bunu görən övlad tövsiyədən çox gördüyünü edəcək. Yəni o tövsiyədənsə düşünürəm valideyn nümunə olmalıdır övladına. Yəni ümumiyyətlə özü istifadə etməməlidir ki, övladından da onu tələb eləyə bilsin. Bəli. Amma bir şey də var, siqaret çəkən bir gəncə, ümumiyyətlə, sən siqaret çəkmə dedikdə, o həmin tövsiyələrə inanmır. Ümumiyyətlə, gənclər, siqareti gənc olmayaraq, həm böyük fərdlərdə, siqaret çəkən şəxslər öz iradəsi ilə niyə tərk etmirlər sizcə? Sərif, bu barədə danışırsınız. Çox maraqlı sualdır, çünki ümumiyyətlə, insan psixologiyası elədir ki, nəyə qadağa etsək, nəyə olmaz desək, ona can atır. Və bizim əsas təlimlərimizin məqsədi də odur ki, biz olmaz demirik. Onun zərərləri nədir? Onları aşılamağa çalışırıq ki, ən azından bilinçli şəkildə, şuurlu şəkildə bundan istifadə edərsə, gələcəkdə onu nə gözləyir, onu bilsin. Yəni, bu şəkildə artıq daha rahat bu vərdişdən əl çəkmək olar. Siqaret çəkən insanda birinci növbədə həyat tərzi, yuxu rejimi pozulur və bir çox hallarda ağızda dad reseptorları pozulur ki, onlar bəzən elə bilirlər ki, siqaretdən imtina etsələr, dərhal kökələcəklər. Bu, çox yanlış fikirdir. Sadəcə olaraq dad reseptorları artıq özünü bərpa etdiyi üçün yeməklərdən zövq almağa başlayır. Bu şəkildə də əlaqələndirici şəkildə, yəni o siqareti nə üçün çəkir? Bəziləri stresdən götürür ki, elə bilir stresi. Onu anlatmaq lazımdır ki, o siqaret heç bir problemi həll eləmir. Üzürsəm, yəni daha çox da məsələn gənclər bəzən problemləri bəhanə edirlər. Bəs sizcə bu bəhanədir, yoxsa həqiqətən də elə bir problem ola bilər ki, məsələn,
məsələn, insanı elə bir müəyyən dərəcədə rahatlaşdırır belə deyək. Heç bir rahatlaşdırıcı yoxdur. Sadəcə olaraq nikotindən asılılıq var. Ona görə bu asılılığı məhv etmək üçün birinci növbədə sağlam həyat tərzinə keçid etmək lazımdır. Əgər daha iləri bir mərhələsindədirsə, bu zaman artıq həkimlərin müdaxiləsi də lazım ola bilər ki, ən azından qan təmizlənir, yuyulur, orqanizm təmizlənməsi üçün kömək təbii ki lazım olunur. Amma ki normal sadəcə tütün çəkmədən gedirsə, əminliklə deyərəm ki, bu tam iradə ilə həll olunacaq bir məsələdir və sırf Azərbaycan və Türkiyə üzərində mənim siqareti tərk etdiyim insanlar 2000-i aşıb, artıq ondan sonra mən qeydiyyatımı aparmıram, amma davam edir. Nərmin xanım, ümumiyyətlə siqareti məsələn tərk etmək istəyən şəxslər neçə müddət ərzində yəni buna nail ola bilirlər? Əsas odur ki, insanın öz iradəsi olsun və ola bilər ki, insan bir dəfə, iki dəfə cəhd eləsin, alınmasın, amma düşünürəm ki, heç də məyus olmamalıdır. Tam əminliklə deyə bilərəm ki, tütündən tamamilə ilə imtina mümkündür və sadəcə iradəli olmaq, başqa məşğuliyyətlər tapmaq lazımdır. Çünki tütün heç bir xeyir olmur. Qeyd edim, yeri düşmüşkən, bir yaxın müddətdə bir gənc bizə müraciət elədi. O, hətta tütünə 21 yaşında başlayıb siqaretdən istifadəyə. Və biz ona sual verəndə nə üçün? Deyir, stresləydim onun üçün. Amma mən buradan da gənclərimizə müraciət eləmək istərdim ki, tütün, siqaret, ümumiyyətlə, heç bir yəni tütün vasitəsi stresin qarşısını almır. Sadəcə aldadıcı bir asılılıq yaradır. Son zamanlar, xüsusilə elektron siqaretlər bilirik ki, artıq satışlarda var və bu siqaretlər də məhz siqareti tərk etmək üçün bir vasitə adı ilə satılır. İstədik bu barədə danışasınız. Yəni, siqareti tərk etmək üçün müxtəlif o cür elektron siqaretlərə keçid eləmək lazımdır sizə? Qətiyyən, deyərdim ki, bu insanlar sadəcə özlərini aldadırlar və bu biznes maraqları güdür və ən acınacaqlısı odur ki, bu günləri həmin elektron siqareti satan firmalar məşhur simalardan istifadə edirlər, reklam çarxlarında istifadə edirlər ki, bu da gənc, dünyanı yeni tanımağa başlayan bir insan üçün təbii ki, aldadıcı ola bilər. Amma deyərdim ki, heç bir onun xeyri yoxdur və yaxud da əgər siqaretdən, tütündən imtina edirsə, birbaşa, bir mənalı şəkildə bundan imtina etməlidir. Çünki onun alternativi elektron siqaret ola bilməz. Satışa görə daha keyfiyyətsizləri də istehsal olunur ki, bunun zərərləri daha ağırdır və deyərdim ki, sadəcə gözlə görünən hissəsi partlamalar şəklində xəsarət yetirə bilər, amma birbaşa yenə onlar da xərçəngin müxtəlif fərqi yoxdur. Yenə də siqaret çəkdikdə orqanizm bütün orqanları zərər görür, xərçəngə səbəb olur. Yaxşı olar ki, ondan da ümumiyyətlə istifadə etməsinlər. Yəni, bu asılılıq daha sonra siqaret asılılığa, daha sonra elektron asılılığına da çevrilə bilər. Bəli, eyni zamanda, yəni o da deyərdim ki, zərərlidir. Çünki hər birində kimyəvi qatqı maddələri, sintetik, ən önəmlisi budur, sintetik. Sintetik kimyəvi qatqı maddələri də orqanizmdə heç cürə həzm olunmur, heç cürə həll olunmur və qaraciyər və böyrək çatışmazlığına yol açır. Mütləq bunu deyərdim ki, qulaqlarında sırğa eləsinlər və alternativ ancaq sağlamlıqla bağlı ya qidalanmada, ya yuxu rejimində və yaxud da əlavə məşğuliyyət, o qədər gözəl məşğuliyyətlər var, onlardan istifadə eləsinlər. Nərmin xanım, ümumiyyətlə siqaret alüdəçiləri, yəni alüdəçilikdən azad olmaq üçün bunun tibbi psixoloji yolundan başqa da bir yolu istiqaməti var. İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən mobil applikasiya yaradılmışdır ki, bu mobil applikasiyanın tərkibində kalkulyator da var. İnsanlar yəni bu mobil applikasiyadan istifadə edərək gündəlik bir daha qeyd edirəm, qənaət etdikləri həm vaxtı öyrənə bilərlər, həm də qənaət etdikləri pulu öyrənə bilərlər. Bildiyimiz kimi tütün təkcə sağlamlığa deyil, həm ekologiya, həm də iqtisadiyyata ziyandır. Bunun üçün yəni insan tütündən istifadə edərək öz maddi büdcəsinə də zərər vurur. Ona görə yəni çalışmaq lazımdır ki, bu tür metodlardan və ən əsası da düşünürəm ki, idmanla məşğul olmalıdırlar. Yəni idmanın çox müsbət nəticələri əldə edirlər tütündən imtinada. Bəli, mövzu ilə bağlı bir əlavələriniz var, ağalar, istəyirsiniz siz də dinləyək. Əlavə onu deyə bilərəm ki, burada əsasən insanların psixologiyasında yerləşdirilmiş belə bir nüans var ki, elə düşünürlər ki, bundan tütün məhsullarından istifadə etdikləri zaman onların bütün stresləri, dərdləri azalacaq. Amma bu, onların sadəcə psixologiyasına yerləşdirilmiş bir məlumat deyəyim. Hətta elə insanlar da var ki, özünü başqalarına göstərmək üçün mən beləyəm, mən eləyəm, mən yüksəyəm digərlərinə, aha, mən siqaret çəkirəm, belə elə.
belə də istifadə edənlər var. Bu da bir təsir psixologiyadır. Yəni belə bilirik ki, yəni həm zərərli vərdişlə müəyyən mənada öyünmək düzgün deyil. Mənə bir məqam da maraqlıdır ki, siz vurguladınız ki, indiyənə kimi çox istifadə eləməmisiniz siqaretdən. Amma ətrafınızda çəkənlər olub, heç meyl eləmisiniz və necə eləmisiniz ki, heç vaxt istifadə etməmisiniz? Belə deyəndə mən istər uşaq vaxtımdan, istər indi bu günə qədər dediyim kimi çox olub ətrafımda. Ancaq mənim uşaq vaxtdankən bu günə qədər də hədəfim olub, məqsədim olub ki, mən hədəfə çatacağam və bu tütün vasitələrini sağlamlığı baxımından da həm də hədəfimə çatacağıma həmin yolda mənə maneəçilik törətdiyinə görə fikirləşdim ki, bu mənə lazım deyil. Ondan etibarən artıq dostlarım, tanışlarım, çalışmışam onları uzaqlaşdıram, istər maddi cəhətdən, istərsə də ziyanlı baxımdan. Maddi cəhətdən onu sərf elədiyimi, istər sağlam qidalama, meyvələrə, tərəvəzlərə daha çox üstün tutaram, nəinki siqaret tütünə, istər vaxt olsun, adətçilik olsun, daha çox könüllü proqramlar yazılaram, vaxtımı düzgün istifadə edərəm. Həm canım, belə deyəm, Laura denə deyək, canım sağlam olar, həm də özümü inkişaf etdirmiş olaram, əhatəm geniş işlənər. Dostumuz var idi, uşaq vaxtının orta məktəbdən tütün adiyyatçısı idi. Məktəbdə oxumurdu, məktəbdən xaric olunmuşdu. Dostlarımızla bir gün qərara gəldik ki, necə edək ki, bunu uzaqlaşdıraq buna. Daim onun yanında olduq. Hətta elə oldu, növbəli şəkildə olduq. Gecə növbəsində mən oldum, gündüz növbəsində digər dostumuz olduq. Biz amma bacardıq, az yaşlı idi. 18-ə çatmamışdı hələ də. Biz onu uzaqlaşdırdıq. Hazırda da universitetə aid təhsil alır, dövlət təqaüdü də alır. Könüllü proqramında iştirak edibdi. Və mən gənclərə nəyi tövsiyə edərdim. İstər dostunuz olsun, tanışınız olsun, olmasa da, yəni ən çox da az yaşlılar siqaret çəkən zaman yaxınlaşıb onlara bildirsinlər ki, bu ziyandır. Bəli, mən də bir əlavə eləmək istəyirəm ki, ümumiyyətlə biz təbii ki, az yaşlı gənclər siqaret çəkən zamanlara yaxınlaşıb etmə dediyimiz qədər, həm də bilirik ki, az yaşlılara siqaret satan, yəni bəzi müəyyən mağazalar, marketlər, eyni zamanda köşklər də var. İndi dedik ki, az yaşlılara siqaret satışı da dayandırdılar. Bəli, belə bir uyarı deyilir. Gəldiyiniz üçün təşəkkür edirik sizə. Ümumiyyətlə, nə xoş ki, özünüz həm siqaret çəkmirsiniz, həm də eyni zamanda ətrafınızdakı gənclərinizlə maarifləndirirsiniz. Belə, çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik, minnətdarıq. Dostlar, studiyamızın növbəti qonağı sevilən ifaçı Nicat Məhərimovdur. Nicat bəy, buyurun. Nicat bəy, xoş gəlmişsiniz. Xoş gördük. Birinci növbədə sizi salamlayıram. Çox sağ olun. Bizi izləyən tamaşaçıları salamlayıram. Məni dəvət elədiyiniz üçün sizə təşəkkür edirəm. Ümumiyyətlə sizin kollektivinizə də təşəkkür edirəm. Gəldiyiniz üçün biz də sizə təşəkkür edirik. Nicat bəy, bugünkü mövzumuz siqaretdir. Ümumiyyətlə gənclərin siqaret asıllığıdır. Sizin subyektiv fikrinizcə, yəni gəncləri bu asıllıqdan, bu zərərli vərdişdən çəkindirmək üçün nələr etmək lazımdır? Hansı təbliğat vasitələrini, hansı maarifləndirmə işləri aparmaq lazımdır? İnsan ümumilikdə özünün iradəsi lazımdır. Əgər bir insanın iradəsi yoxdursa, onun üçün fərqi yoxdur. Onun qarşısını alacaq nələrsə eləsələr də belə, bugünkü gün zaten nələrsə var, amma o onu tərgitmək demək deyil. Zaten qarşısını ala bilmirlər. Yenə deyirəm, insanın özündə olmalıdır. Bir şeyi qabağına məqsəd qoyursanız, əgər ki, mən bunu çəkməyəcəm, ya mən bunu içməyəcəm, o da bir zaman tələb eləyir ki, və o zaman ərzində, zaman keçdikcə, sən onu tərgidə bilərsən. Məsələn, mən tanıdığım adamlar var ki, dostlarım var ki, neçə dəfələrlə cəhd eləyiblər. Məsəl üçün, bir həftə, eləsi olub ki, iki gün heç dözə bilməyib. Üçüncü gün yenidən başlayıb çəkməyə. Yenə deyirəm, insanın öz iradəsi lazımdır. Nicat bəy, çox zaman siqaretdən çəkindirmək üçün, ümumiyyətlə zərərli vərdişlərdən çəkindirmək üçün müəyyən ifalar olunur. Ümumiyyətlə, sizcə cəmiyyətə bu ifaların təsiri nə qədər, necədir? Bugünkü günün o ifaları ümumiyyətcə mən belə düşünürəm ki, düzdür, əslində bu yaxşı bir, belə deyək, proyektlərdir ki, eləyirlər ki, bunu çəkindirmək üçün eləyirlər həmin o gənclər bu, belə deyək, pis yoldan. Amma çox təəssüflər olsun ki, o qədər başqa janrda olan musiqilər var ki, insanlar üçün o çox maraqsızdır bu. Ona görə də hələ ki, bu mövzu ki var, əslində yaxşı bir mövzudur. Amma bu mövzu hələ də, bəlkə də illərlə davam eləyəcək bu. Yəni, burada təbii ki, siz də vurğuladınız ki, ilk növbədə gənclərin ümumiyyətlə yaşına fərq olmaq, insanların öz iradəsindən asıdır. Amma bilirik ki, məsələn, ifaçılar da təbii ki, siqaret çəkirlər. Bizə maraqlıdır ki, ümumiyyətlə, bəs ifaçıların sizcə müəyyən səs tellərinə bəs nə qədər zərəri olurmu? Elə bir insan var ki, tenordur, onun səs tembri, tenor.
Ama o çekip o sesini baritonlaştıra bilər. Sigaretin mesela mənfi tərəfləri çoxdursa, mən bunu demirəm, müsbət tərəfi yox, tərəf demeyeyim ona. Ama haradasa bir insan istəyirsə səsi belə deyək də baxtını çıxsın, belə qalın çıxsın, istərsə demək sigaret çəkir. Bəli. Çəkir ki, onun da o yaxşı tərəf deyil əslində, o yəni müsbət tərəfdə deyil. Sadəcə olaraq o səsinin qalınlaşdırmağın bir yoludur. Nicat bəy ilə istərdik sizin yaradıcılığınızdan biraz da danışaq. Hal-hazırda Nicat Məhərrəmov hansı layihələr üzərində işləyir, hansı ifalar gəlir? Mən biraz açıq deyim, mən biraz tənbəl adamım. Yəni, çox yanaşmıram. O da ki, bugünkü gün yenə deyirəm, bayaq da vurğulamışdım. Bugünkü gün bizim musiqimizi o qədər çirkablaşdırıblar ki, bizim yəni həqiqətən də dinləyəcəyimiz musiqilər deyil. Müəyyən təbəqə deyəndə ki, müəyyən təbəqə zaten qulağı asır. Sənət tərəfdən götürəndə bizim bəstəkar musiqilərimizə də qulağı asırlar, xalq musiqilərimizə də qulağı asırlar, estradadakı olan bizim normal ifaçılara da qulağı asırlar. Amma çox təəssüflər olsun ki, cəmiyyətimizin 70 belə, bu mənim şəxsi fikrimdir və mən öz prizmama deyirəm bunu. 75-80% o qədər musiqi zövqü körlanıb ki insanların. Mən o insanları görəndə haradasa, hansısa bir tədbirdə, hansısa bir fərqi yoxdur yığıncaqda, şənlikdə, toyda, orada, burada. İstər istəməz düşünürəm ki, o insanlar bu ifaçılara qiymət verirlər. O da məni biraz haradasa saxlayır ki, ehtiyac yoxdur. Onsuz da bu mahnıya qulaq. Buna sən bu qədər sərmayə qoysan, vəsait qoysan, klip, mahnı, bunlar hamısı zaten vəsait tələb eləyir. Yəni bir mahnının, normal bir mahnının başa gəlməsi zaten bəlli bir onun qiyməti var. Və o qiyməti əgər qoyursansa, onun bəhrəsini də görməlisən. Amma bugünkü dövr üçün çox çətin bir şeydir. Düzdür, mənim mahnılarım da var, bugünkü gün yeni mahnılarım var. İnanın ki, qalıb evdə. Nə qədər mənə bəstəkarlar mahnılar göndərirlər, hazır mahnılar da göndəriblər ki, aynıza tərpən, yaxşı oxu. O şeylər məni biraz saxlayır, zəiflədir. Zəiflətmir əslində, prosto marağım, soyudur da belə deyirəm ki, ehtiyac yoxdur məncə. Nicat bəy, amma cəmiyyətimizdə təbii ki, sevilən və dinlənən ifaçılardan birisiniz və biz sizin yeni layihələrinizi də görmək istəyərik. Sizləri son olaraq bugün bizə hansı mahnını ifa edəcəksiniz, bu barədə danışasınız? Bu Xatirə xanımın mahnısıdır. Xatirə xanımdan belə bir məsləhətə gəldi ki, əslində bu mahnını mən çox sevirdim. Həmişə deyirdim ki, bu mahnını oxuyacam. Elə oldu ki, Xatirə xanım bu mahnını verdi mənə. Yəni, halallığını da verdi və təbii ki, bu insanlar tərəfdən də bəyənildi mənim ifamda. Etiraf mahnısı. Etiraf mahnısı. Hətta mən onu klip də çəkdirdim. Sözləri yadımdan çıxıb, amma musiqisi Hacı Nazimindir. Sözləri yadımdan çıxıb, amma musiqisi Hacı Nazimindir. Çox gözəldir mahnıdır. Bir söz deyim, etiraf eyle. Mənasız boşuna zaman ötürdü. İllər nə bir yerdə olsak da belə, düşün nə qazandı, nə itirdik. Düşün nə qazandı, nə nəfəsim gəlməy, çatmayır havam. Heyif gəncliyimə, eyvah halıma. Sən öz dünyam var, mənim öz dünyam. Sən öz yoluna gel, mən öz yoluma. Nəfəsim gəlməy, çatmayır havam. Gəncliyimə, eyvah halıma. Sənin öz dünyam var, mənim öz dünyam. Sən öz yoluna get, mən öz yoluma. Mən öz yoluma. Thank you.
sularda bir eser yoktur. Yandırır göynedi derdim içimi. Bizi başa düşen bir nefer yoktur. Evvelden biz yanlış ettik seçimi. Düşünme kazandık, ne yitirdik. Nefesim gelmeyi çatmayır havam. Heyif gençliğime, eyvah halıma. Senin öz dünyada, benim öz dünyam. Sen öz yoluna git, ben öz yoluma. Nefesim gelmeyi çatmayır havam. Heyif gençliğime, eyvah halıma. Sen öz dünyama, benim öz dünyam. Sen öz yoluna git, ben öz yoluma. Ben öz yoluma. Bəli dostlar, Nicat bəyin ifasıyla da biz bugünkü buraxışımızı yekunlaşdırırıq. Sağlam gələcək üçün zərərli vərdişlərdən uzaq qalaq. Sağ olun, salamat qalın.